Salam hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində Masazır qəsəbəsindəki Qurtuluş 93 yaşayış kompleksinin yaxınlığında gözəl iki mərtəbəli, dörd otağlı əla bir həyət evini sizə təqdim edəcəm hörmətli izləyicilərimiz. Bax gördüyünüz kimi evin xarici görünüşü bu formadadır. Və qeyd etmək istəyirəm ki, digər layihələrdən fərqli olaraq bu ev tam hazırdır bütün əşyaları ilə birlikdə satılır. Mərtəbələr arası manayt betondur. Bax bu hissədən yanından tam arxasına keçmək mümkündür. Bax gördüyünüz kimi bu formada həyətan sahəsi var ömrəkləcəyiz. 2.5 sot torpaq sahəsində inşa olunub. Bax burada e, girişdən sağ tərəfdə ağad gül əkmək üçün yeri qoyulub. Qeyd etmək istəyirəm ki, Masazır qəsəbəsinin ən gözəl, ən perspektivli ərazilərindən birindədir. Qurtuluş 93 yaşayış kompleksi ilə cəmi arası 30-35 metrlidir və yaxınlığında Memar Əcəmi metro stansiyası ilə intensiv olaraq fəaliyyət göstərən marşrut xətləri var yaxınlığında məktəb, bağça, bir sözlə yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Və qeyd etmək istəyirəm ki, hörmətli izləcilərimiz, evin bu tərəfinə, yanına, arxasına keçmək mümkündür. Evdə baxdığınız kimi kombi, e, digər istilik aparatları da qoyulub və daxil oluruq evin içinə. Qeyd etmək istəyirəm ki, izləməyə dəyər çox gözəl, əla bir e, həyət evidir. Daxil oluruq, hörmətli izləcilərimiz, birinci mərtəbədə olan dəhlizinə bax gördüyünüz kimi bu formada dəhlizi var. Yəni çox gözəl divar kağızları vurulub. Mərtəbələr arası monolit betondur. Bax gördüyünüz kimi divar kağızları da çox gözəl şəkildə vurulub. Evdə yəni, görülən bütün əşyalar qalacaq. Və daxil oluruq. 1-ci mərtəbədə olan qonaq otağına bax gördüyünüz kimi bu formada gözəl evin avrasına uyğun əşyalar yığılıb. Bak gördüyünüz kimi bahalı pərdələrdir. Bahalı qonaq dəstidir. Yəni hamısı evin içində qalacaq. Qiyməti də çox sərfəlidir. Qiyməti də sərfəli də hörmətli izləyicilərimiz, bax bu qonaq otağının ümumi görünüşü bu formadadır. Bax gördüyünüz kimi. Və qayıdır dəhlizə. Dəhlizdə bax burda pəncərələrin alt hissəsində belə bir kladovkası var. Məhz belə zəzəmir daxil oluruq evin mətbəxhrə. Bax gördüyünüz kimi bu formada gözəl mətbəxi var və qeyd etmək istəyirəm ki, çox gözəl şəkildə əşyalar yığılıb. Yəni bax bu formada mətbəx mebeli də var. Hamısı evin içində qalacaq və döşəmə, döşəməsi isti poldur. Yəni hal-hazırda da işlək vəziyyətdədir. Və burada birinci mərtəbədə dəhlizin baş hissəsində bu formada həmin otaqda gördüyünüz kimi bütün aksesuarlarla qoşulub tam hazır şəklədir. Bax bu formada əşyaları yığıb və qalxırıq evin ikinci mərtəbəsinə. Qeyd etmək istəyirəm ki, mərtəbələr arası monolit betondur və yaxınlığında da bütün şəraitlər var. Və ki də bağça, bir sözlə yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş ərazidir ə e, və qeyd etmək istəyirəm ki, hörmətli izləyicilərimiz, qiymətinə görə çox əla bir qiymətə də təklif olunur. 95.000 manata 2.5 sotda, bax gördüyünüz kimi 2.5 sotda gözəl tikili, tam dolu əşyalı əla bir həyət evi yəni təqdim olunub. Bax gördüyünüz kimi bu ikinci mərtəbədə sanitariya otağı var. Burada baxın belə bir ə e, yataq otağıdır. Bax görürsünüz ki, bu formada yataq otağı var. Yəni burada olan bütün əşyalar evin içində qalacaq. Bax görürsünüz, burada da əşyalar tam yenisi ilə əvəz olunub. Yəni bütün otaqların əşyaları tam yenidir. Və burdan dəhlizdən növbəti olaraq daxil oluruq. Növbət yataq otağına bax burada da belə bir yataq otağıdır. Yəni burdakı əşyalar da hamısı təzədir. 95.000 manata təklif olunur. Yəni tam sənədlidir. İstənilən asan xidmət, istənilən notarial xidmətdə aqrisatiki prosesin yerinə yetirmək olar. Və burada da ikinci mərtəbədə e, belə bir növbət yataq otağıdır, hörmətli izləyicilərimiz. Bax görürsünüz ki, bu formada gözəl yataq otağıdır. Evim ümumilikdə yaşayış sahəsi 182 kvadratmetrdir. Bax gördüyünüz kimi burada dəhizin baş hissəsində belə bir